Qadınların yarısından çoxu menstruasiya ağrılarından, aybaşı ağrılarından əziyyət çəkir. Bu ağrılar necə olur? Qarının alt aşağı bölgəsində 3-də 1 hissəsindən başlayır, belə ayaqlara doğru yayılır. Bu ağrılara da ürək bulanması, qusma, ishal, tez-tez sidiyə çıxma və bəzi ən ağır hallarda depresyon belə eşlik eləyə bilər. Bu ağrılarda yaşayan qadınlar əgər ki, bunun nədən olduğunu bilərsə, nədən olduğunu öyrənərsə, bunu daha yaxşı, daha rahat keçirə bilər. Hər ay dediyimiz kimi uşaqların iç duvarında belli bir qan damarları qalınlaşır və estrojen və progesteron hormonu dəyişilməsi nəticəsində o qan dışarı atılır. Uşaqlıq əzələdən oluşan bir orqan olduğu üçün yığılaraq o qanı çölə atır. Bu yığılma zamanı uşaqlığa gələn qanın miqdarı azalır. Və qan azaldığı üçün oksijen də azalır və əzələ toxumasında, uşaqların iç duvarında prostaglandin dediyimiz kimyasalların miqdarı yüksəlməyə başlayır. Bu prostaglandin də sinir uçlarını qıcıqlandırdığına görə biz uşaqlığın olduğu bölgədə, tam kasıq bölgəsində ağır hiss eləməyə başlayırıq. Bu ağrının yaşanma dönəminə bağlı və zamanına bağlı biz bunu birincili və ikinci olaraq ayırt edirik. Əgər ki, qadın ilk menstruasiyon qanaması da bərabər bu ağrıları yaşayırsa, biz buna birincili ağrı, yəni birincili dismenoreya deyirik tibbi olaraq. Amma deyelim ki, illərlə ağrısız menstruasiya yaşayır, amma belli bir dönəmdən sonra ağrı aybaşı qanamalarına eşlik eləyirsə, biz buna ikincili dismenoreya deyirik və genelde ikincili dismenoreyanın altında anatomik bozukluk olur. Endometrioma dediyimiz yumurtalıq kistaları, uşaqlığın miyomaları ola bilər və ya kürtaj işlemindən, sezaryan doğumdan sonra genelde çox gördüyümüz uşaqlıq boyunda daralma nəticəsində qan çölə çıxa bilmədiyinə görə qadınlar ağrını sonradan yaşaya bilərlər. Kimlər risk qrupu altında da deyə baxsaq, kimlər hansı qadınlarda daha çox görürlər menstruasiyon ağrılar deyə baxdığımızda mən genetik faktorlar deyərdim. Yəni ki, anasında, xalasında, bibisində əgər belə bir aybaşı dönəmində ağrılar olan qadınlar varsa, qızlar varsa, bunlarda da görülmə ehtimalı daha yüksəkdir, daha çoxdur. İkincisi, erken yaşda menstruasiyona başlayanlar, 11-12 yaşlarında adət qanamalara başlayanları daha çox görür bu ağrılar. Üçüncü qrupda genəldə düzənsiz menstruasiyası olanlar və ya həddən artıq çox qanaması olanlar bu risk qrupu altındadır. Nə zaman qadın doğum uzmanına gedək, həkimə müraciət edək? Əgər ki, bu ağrılar sizin həyat fəaliyyətinizi pozursa, adət ağrıları yaşadığımızda həyatınız, fəaliyyətinizi devam edə bilmirsinizsə, mütləq müraciət edilməsi lazımdır. Ağrılar sizdə əvvəllər olmayıb, belli bir yaşdan sonra ağrı yaşamağa başlamışsınızsa, yenə mütləq həkimə müraciət etmək lazımdır. Və ən önəmlisi, yaşlı, ilerleyen yaşla bərabər, əgər ki, ağrılar da artır və git-gidə bu ağrının şiddəti daha da artma eğilimindədirsə, mütləq həkimə müraciət etmək lazımdır. Müalicəsi iki şəkildə ayıra bilərik, medikal və non-medikal, yəni dərmanla və dərmansız müalicə şəklində. Dərmanla müalicələrin başında ağrı kəsicilər gəlir, həkimə müraciət etmədən də bu menstruasiyonun başlanğıcından bir gün öncə və ya menstruasiya gördüyümüz gün və ya 1-2 gün sonra istifadə edərək fayda əldə eləyə bilərik. Amma qadınların çoxu bu menstruasiyon qanamasını azaltdığı üçün bu tedavi yöntəmini çox sevmirlər. İkinci bizim ən çox tərcih etdiyimiz, ən çox istifadə etdiyimiz və fayda gördüyümüz dərman qrupu oral kontraseptivlərdir. Bunlar həm menstruasiyon düzənsizliyi varsa aradan qaldırır, həm adət ağrılarını 90%-ə qədər, yəni mükəmməl bir şəkildə menstruasiyon ağrılarını azaltmaqda faydadır. Ondan sonra uşaqlıq içi istifadə etdiyimiz spirallar var, hormonal spirallar. Bunlar da aybaşı zamanı ağrıların azaltılmasında fayda eləyə bilər və ya dərəaltı implantlar olsun, aylıq, 3 aylıq iynələr menstruasiyon ağrılarının azaldılmasında faydalıdır. Bəzi xəstələr deyir ki, yox, mən dərman istifadə eləmək istəmirəm. Bunlara ən çox tövsiyə etdiyimiz yöntəm idmanla məşğul olmalarıdır. Bu idmanla məşğul olmaq ancaq ayda 2 gün, 3 gün deyil, düzənli bir şəkildə idmanla məşğul olması və ya tənəffüs idmanlarından istifadə edə bilərlər, yoga, akupunktur kimi dərmansız yöntəmlərlə və ya kalsium, magnezyumdan zəngin diyet eləyərək də bu ağrıları nisbətən də olsa azaltmada fayda edə bilərik.